Bəxtiyarın qarşısına Ayseli və Nərmini qoysaydılar, Bəxtiyar hansını sevərdi? Eyni anda gəlsəydi həyatına. Bəxtiyarın tərzi hansı? Ayseli sevərdi. Ayseli. Bəs Sadiq? İkisini də sevmərdi. Tam olsun ey əhli biz qrup. Amma bu fikir mikir deyil. Belə köhnə bir nostaljik hisslər yaşadıq. Necəsən Zarina? Yaxşam, sən necəsən? Niyə yığışmışıq bura? Buyur, açıqla. Bizim izləyicilərimizin, səs serialını sevən izləyicilərimizdə suallar var. Biz də yığışdıq ki, bu sualları özümüz cavablandıraq. Ən yaxşı sual verən şəxsə 2 dənə mən bilet verəcəm. Aha. Səncə nədən konsertimizə 28 dekabrda? 2 dənə də sən verəcəksən hədiyə. Ümumi bugün 4 dənə bilet hədiyə edirik. Amma 1 dənə mən adam seçəcəm, 1 dənə sən. Baş. Getik. Keçək suallara. Sən başla, mən başlayayım. Yol böyüyündür. Onda başla. Neysə. Bax, sual da belə başlayır. Çox uzatmadan. Çox uzatmadan. 9454 yazır ki, çox uzatmadan ilk öncə onu demək istəyirəm ki, Azərbaycana izlədiyim, bəyəndiyim, səbirsizliklə gözlədiyim ən möhtəşəm seriallardan biridir. Sual, bizim də. Bəli, bizim də. Sual gəlir. Kinoda həyatınızda baş verən hadisələrdən ilham alıb yazdığınız, çəkdiyiniz hissələr var. Var. Senaristimizə düşürüm, var. Cavab verməyin. Çəkdiyiniz hissələr Cəmal olsaydı o cavab verərdi. Amma yazdığım hissələrdə 95% həyatdan götürülmə hekayələrdir. Sadəcə bunun bir dramaturji xəttüsünü yazmışıq. Və amma sənin orada oyna mənə başqa bir şey maraqlıdır. Yazdığın senaryədə sənin həyatından olan məqamlar var. Düzünü de. Mənim həyatımdan olan məqamlar, yəni birbaşa mənim həyatımın təsir nöqtəsində olan yoxdur, amma həyatımın içində olan bəzi adamların bəzi hekayələri var, çox yaxından gördüyüm hekayələri var. Bakının arxa küçələrində baş verən hadisələrdən, bəli, bizim gözümüzün önündə çox şeylər olur. Bəs sənin yaxşı nəsə oynadığın Ayselin içində həyatdan götürdüyün nəsə var? Yəni hansısa bir obrazdan nəsə götürüb Ayselə qatmısan? Əlbəttə ki. Ad verə bilərsən, buradan birbaşa adam verə bilərsən. Zaten Aysel hardasa mənə oxşardı duyğusal anlamda. Yəni çox həssas bir qızdı. Zərinlə özü də gülməyinə baxmayın, özü də Zərinlə çox həssas biridir. Ümumi olaraq mən Ayseli oynayanda Zərinlənin öz həyatında baş verən travmalarını yada salıb da oynayıram. Əziz Mehdi Sadiq. Və digərlər. Və digərlər. User xət EW2GC1ND7N. O yazı? Yox. Bu onun IP adresidir. Birbaşa. Mehdinin Bəxtiyardan, Zarinanın Ayseldən nə fərqi var? Elə üstünə düşür. Dedin, oxşarlıqları var. Oxşarlığımız Aysel ilə odur ki, sadəcə olaraq Aysel də Zarina kimi çox həssasdır. Amma Zarina Aysel kimi depresiv deyil, heç vaxta olmayıb. Zarina ox atandı. Zarina, necə deyək onu? Pafigisti olduğu kimi deyil. Yəni, Zarina o yaşlarda da Aysel'in 21-22 yaşı var. Nəysə, yaş söhbəti. Hə. Zarina o yaşlarda bir şeyin, bir baş verən hadisənin üzərində bu qədər qalıb dərinliyinə getmirdi. Deyirdi ki, oldu, getdi də, görək sabah nə olacaq. Amma Aysel incəliyir, nə, niyə. Və axırda da gördünüz də nə oldu, qızın başına nə iş gəldi. Bəxtiyarın Mehdi Sadiqdən çox fərqi var. Oxşar tərəfləri də var, amma məncə yəni ən böyük fərq Bəxtiyar daha pis ailədə böyüyüb, Mehdi Sadiq isə daha yaxşı bir ailədə böyüyüb. Məncə fərq budur. Yəni məncə insanların həyatına təsir edən ən böyük faktor ailə faktoru olduğuna görə insanların yaşam tərzinə də bu çox yansıyır. Mən fərqi belə görürəm. Mən bu anda bir şey eləmək istəyirəm, buradan anama salam göndərəm. Mən özə şey istəyirdim. Az günü təbriki zaten. Anama buradan salam deyirəm. Anam bu serialı ən çox izləyən izləyicilərdən biridir. Biz də buradan salam göndərək. Bəzən salam deyirəm. Hətta xırda bir şey. Ayselin asılma səhnəsi çəkilən günün nə qədər qəddar bir övlad olasan ki. Gətirdim onu sən. Öz anasını da gətirmişdim. Aman sənə bax, narahat olurdu. Mən də mamaya baxırdım, belə deyirdim ki, yazıq qadın nələr çəkir burada. Fatma Priyeva 33.52 yazır ki, çox tədirə layiq bir işdir. Sual. Bəxtiyar Ayseldən öncə Nərmini tanısaydı, yenə də bu səs yazmaların izinə düşərdimi? Yox, çünki bu biraz qəribə sualdır. Bu elə bir ki, gəl, mən onu sənə öz tərzində verim. Tamam, mən o sualı bilirəm. Bəxtiyarın qarşısına Ayseli, Bəxtiyarın Sadiqini demirəm.
Aysel'i ve Nermin'i koysaydılar, Bəxtiyar hansını severdi? Eyni anda gelseydi hayatına. Bəxtiyarın tərzi hansı? Aysel'i severdi. Aysel. Bəs Sadiq? İkisini de sevmem. I like it. Mehdi Sadiq ve Zarina'ya göre serialın kamera arkası kahramanı kimlerdi? Uşaqlar, Sadiq'i demirəm. Siz bir de Zarina'nı kamera arkası görürsünüz. Görürsünüz. Orada ağlaşma səhnəsinə o hazırlıq anında Zarina qarnının dərdində olan adamdır. Hanı mənim yeməyim? Hanı toyuqlar? Hanı plovlar? Hanı kişmişim? Hanı kişmişim? Birinci menyunu soruşur. Bölümdə var idi o kişmişlə şokolad. Zarina diabet xəstəliyindən. Biz belə qərara gəldik ki, şokoladla kişmişi yığışdıq. Kamera arxası qəhrəmanları təbii ki, rejissordan tutmuş, setdən koordinatoruna qədər hamının çox böyük əziyyəti var. Əsasən insanlar seriala baxanda oradakı aktyorları görür. Amma burada rejissor işi, musiqi, operator işi, səs. Ümumi çox böyük bir 60 nəfərli bir komanda işləyir və bizim üçün o 60 nəfərin hər biri ayrı-ayrılıqda bir qəhrəmandır. Buradan da onları alışır. Buradan bir əlavə edeyim. Bizim ümumiyyətlə komanda olaraq cavanlardan ibarətdir bizim serialımızın. Həm səhnə arxası, həm kamera qarşısı. Amma məlum məsələdir ki, yəni çox büdcəli bir proyekt deyil. Amma sevgisi, hırsı, türklər demişkən, həyəcanı hər birimizdə yüksək səviyyədə olan bir proyektdir. Bu proyekti hər birimiz ayrı-ayrılıqda çox sevirik. Həm yəni, kamera qarşısında bəli. Olan aktyorlar, aktrisalar, həm də kamera arxasında olan bizim setin işçiləri, başda rejissorumuz olmaqla. Buradan görə də salam göndərəm. Onları alqışlayıram, özümü də alqışlayıram. Bu iş sevginin bəhrəsidir, bəli. Ona görə də bu qədər sevirik. Nazilə Kəbirli yazır ki, Bəxtiyar öz səhvlərini nədə gördü? Yəni, sizin düşüncənizə görə onun səhvləri nədədir? Senarini də özüm yazdığım üçün Bəxtiyarın səhvlərini, əslində bütün personajların səhvlərini, düzlərini daha dəqiq bilirəm. Bəxtiyarın iki dənə ən böyük səhvi var. Bir, mənasız bir cəsarət olmağıdır, hər yerə gedib başını soxmağıdır, axırına düşünmədən. Sənin nə işin var cəmatın atasından yönündədən, misal üçün. Belə bir qəribə bir cəsarəti var. Bir də ədalətsiz olmağını, onu da artıq 5-ci bölümdə tam başa düşməyə başlayır ki, kiməsə yaxşılıq eləmək istəyirsənsə, başqalarının həyatına pop qoymamalısan kimisindən bir yanaşması var. Ən çox bu iki səhvi var. Serial boyunca da bunu düzəltməyə çalışır. Mirzeyeva 49-21 yazır ki, film çəkilişi zamanı ən əyləndiyiniz və çətinlik çəkdiyiniz səhnə hansı oldu və yaxud Adəm və Həvvanın unuda bilmədiyiniz replikası hansıdır? Başlanğıc olaraq birinci bölümdə asılma səhnəsi var idi. Mənə görə texniki baxımdan ən çətin səhnə məhz o səhnə idi. Çünki mənim çəkim azdı və orada o səhnəni çəkmək üçün o ipdən 5-6 saat asılı qalmaq bəlkə də daha çox. Daha çox oldu. Çünki bir neçə dəfə çəkdi. Hətta həmin səhnəni 2 dəfəyə çəkdi, bir gün çəkdi. O... bunu açıqlayım. Əziz rejissorum burada. Mən də burdan açıqlayaram bunu. Açıqlayaq. Uşaqlar, biz o bölümü çəkdik, həmin o səhnəni, asılma anını, ad gününü və kart etdim, hər şey getdi və biz onu yenidən çəkməli olduq. Üst-üstə qoysun, yəni Zarina 12 saat asılı qaldı. 12 saat asılı qaldı və çox təsadüfə olmuşdu, anam həmin günü çox bayaq sadiqdə vurguladı, istəyirdi ki, mənim yanımda olsun, gəldi, gördü, bir neçə ay özünə gələ bilmədi, qohum əqrabaya zəng, mənim qızım nə əziyyətlər çəkirmi, pul qazanmaq necə çətindir? Ən ağır oldu, amma emosional olaraq mən sizə deyim, emosional olaraq mənə görə birinci bölümdə... Yox, burada əyləncəli soruşur. Əyləncəli həm də o anlardır, indi görürsünüz, mənim anamın çəkdiyi videolardır bu. Bəli, görürük, burada görürsünüz, görürük, burada da bax gedir. O həm əyləndi, həm əziyyət çəkdi fiziki olaraq. Həm asıldın sənə, həm sənin üçün çətinlikdə, həm əyləncəli. Həm əyləncəli idi, çünki özümə emosional olaraq daha çox bədbinliyə salmamaq üçün mən əyləndirməliydim ki, ağrını da hiss eləməyim. Amma aktrisa olaraq oynadığım ən çətin səhnə mənə görə birinci bölümdə Emalatxanada Aysel'in öz hekayəsini danışdığı səhnədir. Orada hətta şey... Səhərə yaxın çəkdi orada. Gülmək tutmuşdu. Hə, gülmək tutmuşdu. Emosional olaraq durumumuz yaxşı deyildi. Psixologiyamız yerində deyildi. Psixologiyamız yerində deyildi və mən Aysel'in yaşantısını çatdırmalıydım. Bir o, bir də ki, müəllimin zorlanma səhnəsində oynadığım o səhnə mənə görə çətin idi.
Mənim ən çətinliyi çəkdiyim səhnə 5-ci seriyada Bəxtiyarın atası haqqında olan monoqdur. Ən ağır səhnə mənim üçün o idi, çəkilişlər vaxtı. Ümumiyyətlə mən deyə bilmərəm çəkilişlər vaxtı bütün səhnələrdə əylənmişəm. Əyləndiyim səhnələri xatırlaya bilmirəm. Sadiq çox ciddi yanaşır. Çətin olur. Çəkiliş prosesi ümumiyyətlə kənardan baxanlar həmişə elə düşünür ki, biz çox vəçin orada belə. Çünki Sadiqin üzərində həm də başqa bir məsuliyyətlər var da, təkcə aktyor olaraq deyil. Bu insan bunu yazıb, onun məsuliyyəti də səni boğur. Prodüser kimi də bir məsuliyyət. Bəli, onu demək istəmirdim özüm dedim. Bəli, onu da qeyd edeyim. Prodüser. Amma yəni tək o yox, bütün prosesin özü də biz çətin olur. Sən demiş, gah soyuq olur, gah isti olur, gah ac oluruq. Amma nəticə yaxşı olur. Nəticə yaxşı olur. Onun üçün belə əyləndiyim, amma ən belə xatirəsi, mən ümumiyyətlə çəkişlərdən sonra daha çox əylənirəm, amma ən çox belə biraz mənə maraqlı gələn bizim səninlə birinci bölümdəki bar səhnəsində söhbət edirik. O biraz əyləncəli. Anna Bethilly 42.02 yazır ki, Aysel səsləri yazanda necə bu qədər əmin ola bilirdi ki, bir iki günə tanıdığı Bəxtiyar ona bu dərəcə kömək edəcək. Bu qız ailəsində problemləri olan, narkotik istifadə edən bir qızdır. Kənarda ona narkotik satan birinə güvənmək onun üçün bu qədər mi asan oldu? Bir bu də, sualın cavabını verək. Bura qədərini cavab verək. Mənə görə bu sualın cavabı birinci bölümdə var. Aysel əmin deyildi. Aysel sadəcə az da olsa ümid görmüşdü, işıq görmüşdü. Və sınadı. Hətta onun sual verir ki, Maksim mənə görə nəyə bilirsən? O da deyir... Maksim sənə görə nəyə bilərəm sualında ki, yaşayarıq görərik. Yaşayarıq görərik. O da deyir, görəcək. Bu insan Aysel olaraq danışın. Bu insan bunu atır, belə deyək də. Və onun üçün əlləliyədir. O da bir qumar oynayır. Tutsa belə. Çünki biz 5-ci bölümdə də görürük ki, qız deyir ki, əgər buna sən qulaq asırsansa, ay Adəm, növbəti səslər falan kəsədir. Rauf, sən qulaq asırsansa, sənə bir də deyim, sən şərəfsizsən. Yəni, bu əmin deyil. Sadəcə qumar oynayır da, görə alınacaq ya alınmayacaq. Mənim məntiqimdə də bu belə idi. Əgər bu oğlan bir dəfə gördüyü qıza görə cəsarət edib durub onun atasının ad günə gəlirsə, orada iştirak edirsə, bu qız üçün cəsarətli bir addım atıbsa, biraz da Aysel bundan ürəklənib, səslərin davamını orada ona verir. Bu adam gəlibsə zaten o plaşkanı orada götürəcəkdi. Gəlməsəkdi, heç o plaşkanı mənimə keçməyəcəkdi. O atasının ad günündə baş verən o bizim ilk baxışımız onun təsdiqi idi ki, Aysel üçün ki, bu səslərin arxasıca gedəcək. Davamında isə soruşur ki, bir də Adəm və Həvvada Adəm və Həvvanı həmişə Lilit zənn edərək sevib. Lakin filmdə Bəxtiyar Aysel'i sevir. Nərmin isə Aysel'i əvəz edir. Bu niyə belədir? Suallarım bu qədər. Məncə, siz serialın ümumi məzmununu tamamlamamısınız? Yəni, sırf bu Adəm və Həvva məsələsi olan hissəni də. Yəni, orada bir alt mətn var. Bir dəfə də oturub birdən 5-ə qədər baxsaz, məncə. Deməli, Leyla 459 sual verir ki, əgər Aysel'in yaşadıqlarını Zarinə xanım yaşamış olsaydı, o nəyi seçərdi? İntihar edərdi, yoxsa həyatda qalıb mübarizə aparardı? Ha, çətin sualdır. Mənə görə... Bir o qədər də vacib sualdır məncə. Aysel özlüyündə zəif qız deyil, cəsarətli qızdır, o da mübariz idi. Sadəcə olaraq ailə tərəfindən dəstək görmədiyi üçün çıxış olaraq intihar etdi. Zərinlə başına belə bir iş gəlsəydi, birinci ondan başlayaq ki, Zərinlə başına belə bir iş gələ bilməzdi, çünki Zərinlə özünü həmişə qoruyur. Amma belə bir söz də var ki, heç vaxt demə. İşdi gəlsəydi, Zərinlə intihara qədər gəlib çatmazdı, çünki Zərinlə sevən, dəstəkləyən, hər zaman yanında olan ailəsi var. Zaten hər şey də ailədən başlayır. Aysel də mənə görə intihar eləməyinin başlıca səbəblərindən biri ailəsinin onun yanında olmamağı oldu. Və bir də tamaşaçı hələ Aysel'in başına tam olaraq nələr gəlib bitib bunu bilmir ha. Yəni hələ siz serialın davamında görəcəksiniz ki, Aysel'in başına hələ nələr gəlib. Bizim bu ümumiyyətlə Aysel personajının üstündən yazdığımız, göstərdiyimiz, çəkdiyimiz ümumiyyətlə bütün bu proses bunu başa salır ki, valideynlər, ailələr, ətraf, dost tanış, yanımızdakı insanlara qarşı biraz diqqətli olaq. Biz əslində intihar eləyən bir insanın həyatından çox, intihar eləyən bir insanın ətrafının həyatını çəkirik. Hansı proseslər bir insana intihara gətirə bilər? Əslində biz o insanlara deyirik ki, yanınızdakı insanlara qarşı biraz diqqətli olun, onlara diqqətlə bilin. Bəli, sevgi verin. Sevgi hər şeyi düzəldir. Bəli. Xoşuma gəldi bu sual. Günay Bağır yazır ki, Mehdi bəy, real həyatda deyək ki, bu cür taleyi yaşayan bir Bəxtiyar var. Ona burada nə demək istəyərdiniz? Sadiq olaraq o Bəxtiyara nə demək istəyərdin?
belə bir şeyi yaşayırsa ona buradan onu demək istəyərdim ki, hər şeyi cəsarətlə addım atmasın, arada bir oturub ağlınla, məntiqlə düşünsün nə etdiyini, necə etməli olduğunu, bacarırsa eləsin və ədalətli olsun. Yəni əslində bəxtiyar personajı heç bir formada müsbət bir personaj deyil. Öz müsbətlərini axtaran personajdır. Tapa biləcəyimi, tapa bilməyəcəyimi bilmirik, amma elə bir insan varsa, hardasa bir səhvlərini anlama dönüm nöqtəsinə gəlibsə, elə o gəldiyi yolu davam eləsin, keçsin axıra kimi. Səhvlərini. Azərbaycanda belə bir filmin serialın çəkilməyi məni qürurlandırır. Həyatda qaranlıq tərəflərindən biri olan narkomaniya insanı necə bataqlığa çəkdiyini, heç kimə güvənmək olmadığını, daha bir çox şeyi izləyiciyə çatdırdınız. Təşəkkürlər. Sənə təşəkkürlər düşür. Sual, hamıza təşəkkürlər düşür. Sual, Həvva özünü niyə Lilitə bənzətmişdi? Sizin bugünə qədər gördüyünüz bölümlər Iceberg'in üstüdür. Bunun altı var. Ha, yəni bu sualların bir çoxunun cavabını siz növbəti bölümlərdə görəcəksiniz. Aysel özünü Nərminə bənzətdi, Nərmin özünü Aysel'ə bənzətdi. Ümumiyyətlə, əgər bənzətdisə, niyə bənzətdi? Bunu növbəti bölümlərdə gözləyin, görəcəksiniz, biləcəksiniz. Deməli, Leyla Abbasova yazır ki, necə oldu ki, belə bir möhtəşəm serial ərsəyə gəldi? Yəni, İlk kimin ağlına gəldi bu səs adı, bu səs serialını çəkmək və necə oldu ki, Aysel obrazı üçün məhz Zarina xanımı seçdiniz? Aysel Zarina xanıma başqası yaraşmazdı məncə. Məncə də uşaqlar birinci Zarinanı alqışlayaq. Ego patlaması. Birinci onu buradan bildirmək istəyirəm ki, bu Zarinanın fake profilidir. Ayda adımı dəyişməmişəm. Necə oldu ki, belə bir möhtəşəm serial ərsəyə gəldi? Birinci serial ərsəyə gəldi, sonra möhtəşəm oldu. Çoxdan ağlımızda bir serial çəkmək, ümumiyyətlə cəmiyyətdəki bu mövzulara toxunmaq var idi ağlımızda. Amma bunun üçün bir gücümüz yox idi. Müəyyən bir gücə gələndən sonra isə bu ssenarini artıq ortalığa qoyub ciddi şəkildə üstündə işləməyə başladıq. Siz izlədikdən və dəyər verdikdən sonra möhtəşəm bir seriala çevrildi. Qalanda isə Aysel obrazından Zarina necə seçdi? Bunun kiçik bir dənə hekayəsi var, bunu danışmaq istəyirəm. Deməli, həmin dövrdə filmin rejissoru Cəmal İbadovla bir yerdə Azərbaycan kanallarından birində çalışırdıq və biz günorta yeməyi zamanı daha çox bufetin balkonunda olurdu. Zarina da həmin kanalda işləyir. O şimdi gəlirdi. O isə yeməkxanasında olub yemək yiyir. Hə, haçan baxırsan bufetdə yemək yiyirlər. Neyse, biz hələ bu serialı müzakirə edən vaxtlarda Cəmalla danışırdıq ki, kim ola bilər Aysel falan. Neyse, düşündük ki, Zarinaya bunu təklif eləyək. Zarina da o vaxtlar bizi heç belə görür uzaqdan, heç güya bizi tanımır, salam verir. Tanımır mı? Biz elə güman eləmirik. Necə? Üstündən 3-4 həftə keçdi, oca beynimizi dəqiq təsdiqləmişik ki, obrazı Zarina xanıma təklif eləyəcəyik. Şəhərdə bir yerdə dayanmışıq, Tarqov tərəfdə. Zarina yanımızdan elə keçdi, belə çox başı dik formada, heç bizə belə baxmadan, belə düz belə özü də bizim yanımızdan keçdi, getdi. Mən də yanımızdakı uşaqlara qayıtdım, dedim ki, onun hələ xəbəri yoxdur, amma o bu yaxınlardan mənlə bir serialda baş oldu oynayacaq. Hələ bir sonra xəbər olacaq. Elə onu dedim, sonra oldu. Mən bura bir kiçik əlavə edeyim. Ümumiyyətlə bu seriala necə oldu ki, mən çəkildim. Sağ olsun Mehdi Sadiq bu rolə məni dəvət elədi. Əziz rejissorum Cəmal da bunu təsdiqlədi. Mənə bu haqqda informasiyanı ilki olaraq Mənsur Şərif dedi ki, bəs belə bir serial var, səni istəyirlər uşaqlar. Mən görüşə gələndə ciddi gəlməmişdim. Gəldim və qısaca sinopsisi mənə danışdı. Belə bir anlar aktrisa kimi mənim həyatımda çox az olub ki, hansısa bir qəhrəman həyatını danışsınlar və mən vurulum, çayımı qoymuşlar ki, doğrudan deyirsən, deyim. Amma Sadiq bu Aysel'in həyatı mənə az da olsa danışdı, yaşantılarını danışdı. Bircə kəlmə söz dedim. İnanın, qanararı belə soruşmadım, Allah şahididir. Nə olacaq? Adətən mən soruşam, kimlər çəkir, rejissor kimdir, geyim nə olacaq, qrim necə olacaq? Bir kəlmə söz dedim. Dedim, mən Aysel'i oynayacağım. Çox gözəl, çox möhtəşəm serial və bunun haqqını verəcəyik birlikdə. Məncə də vermişik. Məncə vermişik. Verməyə də davam eləyəcəyik. Davam eləyəcəyik. Sağ ol, Sadiq. Sağ ol, Zarina. Çox belə burada sağ ol. Buradan da mı tanımadan sevmək olur? Buyur. Tanımadan sevmək. Uşaqlar, mən elə bir sevgi yaşamışam. Olur da yəni. Olur. Amma tanıyandan sonra demişəm niyədir. Məncə 90% tanıyandan sonra onsuz da insan deyir niyədir sualını. Amma o 10% məncə xoşbəxtlikdir artıq. Məncə amma amma tanımadan sevəndə insan daha xoşbəxt olur. Məncə də ümumiyyətlə eşq deyək, tanımadan olanda mümkün olur ancaq.
Deməli, salam hər kəsə. Zarinanın fikrincə, Aysel intihara sürükləyən atasının sevgisizliyi, anasının susqunluğu, qardaşının zəifliyi, yoxsa yanlış insanlarla qurduğu yanlış dostluqdur? Məncə elə hamısı. Hamısından biraz-biraz bərabərcə intihar, yenə də sevgisizlik. Bu arada mənim ən bəyəndiyim sual bu oldu. Nihat Novruzov 88-93. Mən öz bilet hədiyəmi istəyirəm Nihada verək. Mən 2 bilet Nihat burdan sənə 28 dekabr Səncələdən konsertində səni gözləyirik. Mən də birini bəyəndim. Leyla xanımın verdiyi sualı çox bəyəndim. Əgər Aysel həyatını Zarina yaşasaydı, o intiharı seçərdi, yoxsa mübarizə ilə davam edərdi? Onda Leyla xanıma da 2 dənə bilet bizdən hədiyə. Bravo. Bu proyektimiz davam edir. Növbəti proyektdə rejissorumuz Cəmal Əbadov və aktrisamız Uzeyir Kərimova suallara cavab verəcək. Onlar da hələsi 2 dənə, 2 nəfərə 2 dənə bilet verəcək. Gözəl insanlar, 28 dekabr Elektra Evinsolda Naton və mənim, yəni Mehtizadiqin Səncənədən adlı konserti olacaq. Hamımız orada gözləyirik. Biletləri almaq istəyənlər iTicket-in kassalarından ala bilər və yaxud da saytından ala bilər. Hamımızı gözləyirik. Gəlin. Birlikdə əylənək. Bəli. Gəlin, mən də orada olacağam, hər birinizi gözləyirik. Görüşərik. Cismimi asıram, ruhumu atıram pəncərədən.